Cəbrayil füzuli istiqamətində ordumuz düşməni geri çəkilməyə məcbur edib. Cəfənin bütün istiqamətlərində əks hücum əməliyyatları davam edir. Mülki əhalinin ataşa tutulması ilə bağlı xəbərdarlığa baxmayaraq Ermənistan silahlı qüvvələri Şəmkirin, Sabirkənd, Bərdə rayonunun Əmirli, Tovuz rayonunun Ağdam və Ağdam rayonunun Quzanlı yaşayış məntəqələrini və digər əraziləri raket və artilleriya atəşinə tuturlar. Bu barədə Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov hərbi informasiya mərkəzinin briefinqində bildirbu, qeyd edib ki, mülki əhali arasında yaralananlar var. Madagizdə düşmənin hərbi hissəsində chaqnaşma və atışma yaranıb. Erməni könüllülər müxtəlif bəhanələrlə döyüşə girməkdən imtina edirlər. Bunun əvəzinə qadın batalyonlarının yaradılmasına qərar verilib. Ordumuz Madagiz istiqamətində hakim yüksəklikləri azad edib. Cəbrail Füzuli istiqamətində ordumuz düşməni geri çəkilməyə məcbur edib və irəli gedib. Murov dağı istiqaməti də qoşunlarımızın nəzarətindədir. Eyvaz u Həmzə nin qeyd edib ki, 5 zirehli və avtomobil texnikası, 3 hərbi infrastruktur obyekti və xeyli sayda şəxsi heyət itirilib. Döüşlərdə əldə etdiyimiz uğurlar Azərbaycan ordusunun yüksək döyüş ruhu və qələbə azminin bariz nümunəsidir. Sözlərimi general-major Hikmət Həsanovun sözləri ilə bitirirəm. Hərbi birliyin şəxsi heyətinin əməli son damla qanımıza dəy vuruşmaq və düşməni darmadağın etmək idi. Bunun üçün ordumuzun döyüş ruhu kifayət qədər yüksək idi. Qələbə bizimlədir deyə Anar eyvazı bildirib